İndi bir çoxlarınız sizin yıllardadır. Onlar ya universitetə gedir, yəni ali məktəbə gedir, ya iş başına gedir. Və elə o səbəbdən bəzi yollarda tıxac və sıxlıq var. Amma siz əgər evdəsizsə və hələ indi işə getməyə hazırlaşırsınızsa, biraz ayaq saxlayın, çünki bizim əməkdaşımız Çinara. Bəli, Nəqliyyatın İntellektual İdarə Etmə Mərkəzindədir. Çinara, sabahın xeyir. Yollarda vəziyyət necədir? Bugün səhər vətəndaşlarımız, soydaşlarımız hansı yollarla geçsinlər? Nərmin, sabahınız xeyir olsun, rəvan. Yollarda vəziyyət bu dəqiqələrdə necədir indi göstərəcəyik. Bakı Nəqliyyat Agentliyinin Nəqliyyatın İntellektual İdarə Etmə Mərkəzindəyik. Burada gəldik ki, sizi yollardakı vəziyyətlə tanış edək, hansı yollarda tıxac var və hansı yollardan alternativ kimi istifadə edə bilərsiniz. Bu səbəbdən istəyərdik elə başlayaq ilk monitordan. O monitorda ki, yol hələ ki boş görünür. Söhbət bax bu monitordan gedir. Birinci monitordur. Hansı ki Bakıxanov və Cəlil Məmmədquluzadə küçələrinin kəsişməsidir. Bu yoldan əslində alternativ kimi istifadə edə bilərsiniz. Çünki hər iki tərəfdə hər iki istiqamətdən yol boşdur. Amma yuxarıdakı monitorda onu deyə bilməyəcək. Çünki Heydər Əliyev prospektinin istənilən istiqamətə yolları daim sıxlıq olur. Tıxac olan yollar da olur. Amma hal-hazırda göstərdiyimiz monitor Heydər Əliyev prospektinin girişi hesab olunur. Bu Heydər Əliyev mərkəzi tərəfdir. Elə yəqin ki, görüntüdən də monitordan da anladınız bunu. Burada yol sıxlıq olsa belə tıxac yoxdur. Yəni, nəqliyyatın hərəkəti demək olar ki, intensivdir, normaldır. Elə qarşısındakı, onun tam yanındakı monitora keçmək istəyərdim. Düzdür, bu yoldan da çox istifadə olunmur, amma bu yol elə gördüyünüz kimi boşdur. Bu yoldan rahatlıqla alternativ yol kimi istifadə edə bilərsiniz. Söhbət Mikail Hüseynov prospektindən gedir. Nəqliyyatın hərəkəti burada da normal vəziyyətdədir, amma aşağıdakı monitor monitordan təəssüf ki, bunu deyə bilməyəcək. Çünki bu monitorda gördüyünüz kimi yolda sıxlıq var. Söhbət bax buradan gedir, Yusif Səfərov küçəsidir. Bu küçə bilirsiniz ki, daim bax belə nəqliyyatın sıx olduğu küçədir. Hansı ki, gedir düz Cavanşir körpüsünə qədər və elə körpünün üstündən başlayır demək olar ki, tıxac. Elə bax buradan görmək olur. Gedən istiqamət, şəhər istiqamətində yolda sıxlıq var və gedib Cavanşir körpüsündə belə Laurel dildə desək, yol direnəcək və tıxac başlayacaq. Bura isə daha bir monitorun qarşısındayıq. Bura isə belə deyək, Zərdabi prospektidir. Monitoru söndürdülər, sağ olsunlar, qoymadılar göstərək. Amma yenidən işə başladı və bura belə deyək də qələbə dairəsi ərazisidir. Hansı ki, burada heç tıxac yoxdur. Düzdür, sıxlıq var, yol yüklənib, tıxac yaranma ehtimalı var. Amma tıxac yoxdur hələ ki. Hər belə deyək də iki istiqamət həm şəhərə gəliş, həm də qələbə dairəsindən aşağı yola düşəndə o Nəqliyyat Nazirliyinin qarşısına düşən yolda. Yuxarıdakı monitorumuz isə Atatürk prospekti, Ayna Sultanova parkı ərazisidir. Hansı ki, orada da demək olar ki, yol boşdur. Körpünün üstü də həm aşağıdakı yollar, həm də elə üst yollar demək olar ki, eyni vəziyyətdədir. Qarşısındakı monitora keçək, Tövfiq zəhmət olmasa. Bura isə gördüyünüz kimi Köroğlu metrosu ərazisidir. Köroğlu metrosunun qarşısındakı yoldur. Hansında ki, düzdür, bu saatlarda tıxacın olması normaldır orada. Çünki həm şəhərə gəliş istiqaməti, həm üzü, belə deyək də, aeroport yoluna, havalimanı yoluna gedən istiqamət daim burada yüklü olur. Həm də metronun qarşısı olduğuna görə çıxış, giriş, oradan yerüstü keçiddən istifadə edirlər olmasa belə, bu zaman təbii ki də yol yüklənir, sıxlıq yaranır istər-istəməz. Aşağıdakı monitora istəyərdim bir nəzər yetirək. Burada Heydər Əliyev prospektidir və burada da yol bu dəqiqələrdə demək olar ki, boşdur, alternativ yol kimi istifadə etmək mümkündür. Bilirsiniz, həm də elə saatdır ki, indi işə gedən gedib, mənzil başına tələsənlər artıq demək olar ki, gedib çatıblar. Ona görə yollarda belə boşluq müşahidə olunur. Amma bu monitorda gördüyünüz kimi yol bir tərəfli yüklənib. Bura Tbilisi prospektidir, İzmir prospekti, İzmir küçəsindən
kəsişmədir, hansında ki 20 yanvar ərazisindən gələn yol, üzü şəhərə gələn yol sıxlıq müşahidə olunur. 20 yanvar istiqamətinə gedən yolda isə bunu deyə bilmərik. Yuxarıdakı monitora istəyərdim nəzər yetirək. Bura Aznev dairəsi ərazisidir. Burada da sıxlıq var. Gördüyünüz kimi nəqliyyatın hərəkəti burada demək olar ki, nəzarət olunur, yönləndirilir sürücülər ki, yolda sıxlıq yaranmasın, tıxac yaranmasın. Ta qarşısındakı monitora istəyərdim nəzər yetirək. Burada da yol belə deyək də körpünün altında biraz sıxlıq olsa da tıxac yoxdur. Söhbət baxın gördüyünüz kimi gedir Nəqliyyat Nazirliyinin belə deyək də ərazisində olan yoldan. Aşağıdakı monitorda isə Füzuli küçəsi ilə kəsişmədir. Rəşid Bəkov prospekti ilə Füzuli küçəsinin kəsişməsi. Burada da sıxlıq var. Az öncə işıqfor işə düşsə də burada sıxlıq müşahidə olunur. Amma tıxac yoxdur. Yolun yüklənməsi isə normaldır demək olar ki. Və ən çox tıxacın müşahidə olunduğu 20 yanvar dairəsi ərazisi. Bura bilirsiniz ki, daim bax belə sıxlıq yaranır hər iki istiqamətdə həm də elə tıxacın da olması normaldır. Çünki çox istifadə olunan yoldur. Və yuxarıdakı monitorda biz bayaq qeyd etdiyim kimi Cavanşir körpüsünü görürük. Hansında ki bu saatlarda güclü tıxac olur orada. Yəqin ki, elə biz də geri qaydanda orada tıxaca düşəcəyik. Bu qədər bizdən hələlik monitorlardan da gördüyünüz kimi yollarda o dərəcədə belə dəhşətli tıxac yoxdur. Amma sıxlıq və yüklənmə var ki, bu da irəliləyən dəqiqələrdə tıxaca səbəb ola bilər. Sürücülər, əgər bizi dinləyib yola çıxacaqlarsa, çalışsınlar boş yollardan və ya alternativ yollardan istifadə etsinlər. Buyurun, sözü sizə ötürürük. Təşəkkür edirik Çinara belə ətraflı məlumatı üçün. Minnətdarıq.